Bakı-Minvod reisi üzrə hərəkət etməli olan təyyarə gecikib. Bu barədə millət vəkili Sabir Rüstəmxanlı özünün Facebook hesabında yazıb. Xalq şairinin sözlərinə görə 200 nəfər Bakı Heydər Əliyev havalimanında 10 saata yaxındır Minvoda uçmaq üçün təyyarə gözləyirlər. Bir o qədər insan da o başda Bakıya uçmaq üçün təyyarə meydanında yatıb qalıb. Bir kəlmə söz deyən bu yubanmanın, məsuliyyətsizliyin, xalqa saygısızlığın səbəbini izah edən yoxdur. Məsələ ilə bağlı Azal'ın mətbuat xidmətinin rəhbəri Paşa Kəsəmənli ilə əlaqə saxladıq. Qurum rəsmisi bildirib ki, gecikmə texniki səbəblərə görə olub. Minvoda uçuş böyük təyyarə ilə planlaşdırılmışdı. Texniki səbəblərə görə bu baş vermədi. Qərara alındı ki, iki ayrı təyyarə ilə uçuş həyata keçirilsin. Artıq təyyarəyə minik başlayıb.